Salyan, Neftçala rayonlarının Kür çayı boyunca yerləşən kəndlərində isə əksinə içməli və suvarma suyu sarıdan problemlər həll olunmaq üzrədir. Dilinlərə inansaq, dəyişiklik olacaq. Əkin sahələrində yaz suvarmasına başlandığı zaman regionlardakı vətəndaşlar ən çox su qıtlığından şikayət edirdilər. Daha çox Aran bölgəsində yaşanan bu problemin aradan qaldırılması üçün ciddi tədbirlər görülür. Kür çayı üzərində Mingəseb su anbarından Neftçala rayonuna qədər 11-12 rayonun E, e, temel xidmət e, idarələrinin 252 ədəd nasos stansiyası mövcuddur ki, ve bunlar vasitəsilə, bunların izni e, müəyyən limitler limitlər qoyulmaqla ve və Neftçalar olan e, o çətinliklər Əməliyyat e, sürətlə aradan qaldırıldı. Aqquşəki Sunaq stansiyası 19 min hektardan çox ərazinin suvarılmasını təmin edir. Bu stansiyada 22-dən çox Sunaq əqriqatı mövcuddur. Stansiya həmçinin Neftçalanın bəzi kəndlərinin də suvarılmasını təmin etmək rolunu oynayır. Salyana höndü mövcud digər su nasos stansiyalarında da əsaslı təmir işləri aparılıb ki, bu da suvarmada yaranan problemləri demək olar ki, aradan qaldırıb. Eyni zamanda Xəzər dənizinin Kür çayına qarışmasını önləmək üçün ciddi işlər görülüb. Məndən sağ tərəfdə Kür çayı, sol tərəfdə isə Xəzər dənizi yerləşir. Bura Kür çayı ilə Xəzər dənizinin birləşdiyi nöqtədir. Müəyyən vaxtlarda Kür çayının səviyyəsi azaldığından Xəzər dənizinin duzlu suyu Kür çayına qarışırdı. Elə bunun qarşısını almaq üçün bu ərazidə sua çıran bəndin işə olunmağa başladı və 2023-cü ildə bu bənd istifadəyə verildi. Eyni zamanda dəniz suyunun duzlaşdırılması ilə bağlı da texniki iqtisadi əsaslandırma işləri davam etdirilir. Vüsalləlayev, Zeyrağayev, Space Haber.